Xoş gördük, əziz tələbələr. Hər vaxtınız xeyir olsun. Ümid eləyirəm ki, hər birinizin sağlığı, sağlamlığı yerindədir və evdə qalaq, təhsildən qalmayaq devizi ilə bugünkü mühazirəmizə başlayırıq. Sizinlə mənim Qıda Mühəndisliyi və Ekspertiza Kafedrasının baş müəllimi, texnika üzrə fəlsəfə doktoru Mehriban Sahibqızı Aslanova. Bugün sizinlə mən İstehlak mallarının ekspert qiymətləndirilməsi fənnindən, taxıl un məmulatlarının keyfiyyətinin ekspertizası metodları mövzusunda mühazirə aparacağım. Məlumunuz olduğu kimi, taxıl un məmulatları mövzusu o qədər geniş bir mövzudur ki, onu hər tərəfli əhatə eləmək bir dərs çərçivəsində qeyri mümkündür. Ona görə də mən çalışacağım ki, sizə ən mühüm məsələləri çatdırın. Mövzumuzun aşağıdakı planları var. Taxıl cinsinə mənsub olan dənli bitkilər, taxıl dəninin quruluşu, paxlalı dənli bitkilər, taxılın kimyəvi tərkibi, onun keyfiyyətinin ekspertizası, bunun üçün mövcud olan normativ texniki sənədlər, onun keyfiyyətinə verilən tələblər, onun keyfiyyətinin orqanoleptiki və fiziki kimyəvi göstəriciləri. Taxıl un məmulatlarını dənli və dənli paxlalı bitkilərdən alınan yeyinti məhsulları, un, yarma, makaron məmulatı, çörək bulka məmulatları, o cümlədən suxari, barangi məmulatları və milli çörək məmulatları daxildir. Azərbaycanda taxıl emalı məhsullarının istehlakı fizioloji normadan çoxdur. Belə ki, dünya üzrə ildə bir insan üçün adam başına düşən çörək norması 110 kq olduğu halda, Azərbaycanda adam başına ildə 145 kq, bəzi bölgələrimizdə isə hətta 160 kq taxıl un məhsulları düşür. Gündəlik qida rasionunda ət, süd və meyvə-tərəvəz məhsulları istehlakının artırılması ilə taxıl un məhsullarının istehlakının azaldılması nəzərdə tutulur. Taxıl bir çox dənli bitkilərin cəmindən alınan məhsuldur. Dənli bitkilər botanika xüsusiyyətlərinə, kimyəvi tərkibinə, təyinatına və digər əlamətlərinə görə əsasən 3 qrupa ayrılır. Taxıl cinsinə mənsub olan dənli bitkilər. Bunlar aşağıdakı yarım qrupa ayrılırlar. Əsas taxıl tipli bitkilər, dariya bənzər tipli taxıl bitkiləri, bir də paxlalı dənli bitkilər. Əsas taxıl tipli bitkilərə aiddir buğda, çuvdar, arpa və vələmir. Dariya bənzər tipli taxıl bitkiləri, darı, düyü, qarğıdalı, qarabaşaq bitkisi, paxlalı dənli bitkiləri isə noxud, nut, lobya, mərci, lərgə, paxla və soya aiddir. Taxıl cinsinə aid olan dənlər quruluş etibarilə çırpaq və qabıqlı olur. Çırpaq dənli bitkilərə buğda, çorba və qarğıdalı aiddir. Çırpaq dənli bitkilərin üzərində çiçək qışası olur. Qabıqlı dənli bitkilərə vələmir, arpa, düyü və darı aiddir. Bunların səhti çiçək qışası ilə örtülü olur. Çırpaq dənli bitkilərdə meyvə və toxum qılafı, ayron təbəqəsi, endosperm və rüşeyim vardır. Çiçək qışası arpa dəninin 9-14%-ini, darıda 14-18%, düyüdə 19-21%, vələmirdə isə 25-30% təşkil edir. Yarma istehsalında çiçək qışası tamamilə kənar edilir. Çiçək qışasının tərkibində selloza, ən çox da pentozalar, az miqdarda şəkər və azotlu maddələr vardır. Qidalıq dəyərinə görə onun elə bir qidalıq dəyəri olmadığından ona və yarmaya çiçək qışasının düşməsinə yol verilmir. Qarabaşaq və dənli paxlalı bitkilərin anatomik quruluşu taxıl cinsli dənlərin quruluşundan fərqlənir. Qarabaşağın üçbucaqlı nüvəsi xarici tərəfdən meyvə qılafı ilə örtülmüşdür. Meyvə qılafının alt hissəsində S formalı rüşeyim yerləşir. Meyvə qılafı 22%, rüşeyim isə 12% təşkil edir. Qarabaşağın endospermində əsasən zülal, nişasta, rüşeymində isə yağ, vitaminlər, makro və mikro elementlər vardır. Dənli paxlalı bitkilər toxum qılafından və iki ləfədən ibarətdir. Toxum qılafı 8% təşkil edir.
Toxum qılafında əsasən selluloza və pentozalar vardır. Ləpələr bütövdənin 92%-ni təşkil edir və tərkibində əsasən zülal, yağ, vitaminlər və mineral maddələr vardır. Taxılın kimyəvi tərkibi onun növündən, selluloza seleksiya sortlarından, becərildiyi torpaq iqlim şəraitindən və aqrotexnikasından asılıdır. Taxılın tərkibində azotlu maddələr, fermentlər, karbohidratlar, yağlar, vitaminlər, mineral maddələr, su, turşular, aşı və boya maddələri vardır. Su dənli bitkilərin tərkibində 14-15% olur. Dənin saxlanması və texnoloji xassələri suyun miqdarından, onun vəziyyətindən və birləşmə formasından asılıdır. Tərkibində 17%-dən çox su olan taxıldakı su sərbəst formada olduğundan saxlanılma zamanı baş verən biokimyəvi proseslər sürətlənir və nəticədə taxılın keyfiyyəti aşağı düşür. Azotlu maddələrin 90%-ə qədərini zülallar təşkil edir. Buğdada 12.7%, düyüdə 7.3%, qarabaşaqda 11.5%, paxıllarda isə 34.9% zülal vardır. Dənli bitkilərdə olan zülallar əsasən sadə zülallardır. Proaminlərdən buğda və çovdarda qliadin, qarğıdalıda zein, beləmirdə avein, arpada qordein və gluteinlər vardır. Az miqdarda albumin və globulin zülalları da vardır. Amin turşuları tərkibinə görə ən dəyərlisi çovdar, qarabaşaq, düyü və qarğıdalı zülalıdır. Buğdanın və çovdarın zülalı şişmə qabiliyyətinə malik olub, elastiki bu olur buğdada və sovuşqan bu da olur çovdarda kütlə əmələ gətirir. Buğdanın elastiki yapışqanvari kütlə əmələ gətirməsinin çörəkçilikdə və makaron məmulatı istehsalında böyük texnoloji əhəmiyyəti vardır. Fermentlə bütün dənli bitkilərin tərkibində vardır. Normal, tam dəyərli dənin tərkibində kompleks fermentlər olur. Taxılın, un və yarmanın saxlanılmasında, unun və çürəyin istehsalında fermentlərin çox böyük rolu vardır. Quru dəndə fermentlər az fəaldır, lakin nəmlik və rütubət artdıqca, temperatur yüksəldikcə fermentlər də daha da fəallaşır. Nişastanı şəkərləşdirən, dekstrinləşdirən və proteolitik fermentlər nə qədər fəal olarsa, o zaman yüksək keyfiyyətə malik olan buğda unu istehsal etmək olar. Karbohidratlar miqdarına görə dərli bitkilərin üzü maddələri sırasında birinci yeri tutur. Karbohidratlardan dərli bitkilərdə əsasən nişasta, bu beləmirdə 36%, qarğıdalda isə 60% təşkil edir. Dekstrinlər şəkər, soyada 2.2%, qalan dənlərdə isə 10%-ə qədər. Selluloza, pektin maddələri vardır. Nişasta dənli bitkilərin mühüm ehtiyat qida maddəsidir. Dənli bitkilərdən alınan məhsullar üçün nişastanın şəkər əmələ gətirmə, şişmə, yapışqan əmələ gətirmə qabiliyyəti böyük əhəmiyyətə malikdir. Selluloza və hemisellulozanın çox olması dənli bitkilərdən alınan məhsulların keyfiyyətinə mənfi təsir göstərir. Lipidlər. Lipidlər yağ və yağa bənzər maddələrdir. Soya istisna olmaqla dənli bitkilərdə nisbətən azdır. Buğda, çovda, düyü və arpada 2-3% lipid, darı və qarabaşaqda 3-4%, vələmir və qarğıdalıda 5-7%, noxud, lobiya və mərcidə 2-2.5%, soyada 20%-ə qədər lipidlər vardır. Dənli bitkilərdəki yağın tərkibində fosfolipidlər və sterinlər, karotinoidlər və Y vitamini, boya və ətirli maddələr vardır. Buğda üşeyimində 15%, qarğıdalı üşeyimində isə 35% yağ olur. Saxlama zamanı darı, vələmir və qarğıdalının tərkibindəki yağ tez qaxsayır, lakin qarabaşağın yağı davamlıdır. Lipaza fermentinin təsiri nəticəsində yağlar hidrolizləşir və sərbəst yağ turşuları əmələ gəlir. Bu isə məhsulların keyfiyyətinə mənfi təsir göstərir.
Vitaminlerden dənli bitkilerin tərkibində B1, B2, PP, B6, Y, karotin, pantotin, turşusu vardır. Vitaminliyinə görə buğda, çöpdar, arpa, qarabaşaq və paxlallar yüksək dəyərli hesab olunurlar. Qarğıdalıda B1 və PP vitaminləri nisbətən azdır. Düyüdən alınan məhsullarda da vitamin azdır. Dənəvər və əla sort un istehsalı zamanı buğdanın tərkibindəki vitaminlərin 70%-i kənar edilir. Mineral maddələrdən dənli bitkilərdə 100 qram quru maddəyə görə milliqramla kalium 319-100, fosfor 380-1000, natrium 20-120, kalsiyum 20-132, magnezyum 109-412, dənli 0,7, 33,9 milliqram hesab ilə mövcuddur. Dənli bitkilərdə gükürt, flor, silisium, mangan, sink, nikel və digər elementlər də vardır. Mineral maddələr dənli bitkiləri yandırıb közərtdikdən sonra qalan küldən ibarətdir. Külün miqdarı onun əsas sort göstəricisidir. Taxıl bitkiləri içərisində əsas yeri tutan buğda bitkisidir. Buğda əsas ərzaq bitkisi hesab olunur. Dünyada əkin sahəsinə görə birinci yeri tutur. Buğda dənində 80-84% endosperm olması istehsal zamanı yüksək sortlu un çıxımını artırır. Buğdanın botaniki və əmtəə təsnifatları mövcuddur. Cəmi 22 botaniki buğda növü yayılmışdır. Bunlardan ikisi ən geniş yayılmış sortlardır ki, yumuşaq və bərk buğda hesab olunur. Yumuşaq buğdanın sümbülü boş, qılçıqlı, dəninin rəngi qırması, qəhvəyi və s. Konsistensiyası yumuşaq, yarım şüşəvari və şüşəvari və unlu olur. Həm payızlı, həm də yazlı yumuşaq buğda sortları becərilir. Yumuşaq buğdadan alınan un əsasən çörəkçilikdə, az miqdarda isə makaron istehsalında istifadə olunur. Bərk buğdanın sümbülü dolu, dəni uzunsu, sarı, açıq və ya tünd kəhraba rəngində, konsistensiyası isə şüşəvari olur. Payızlıq və yazlıq bərk buğda sortları becərilir. Bərk buğdadan dənəvər və makaron unu istehsal edilir. Yumuşaq buğdanın 9 növü, bərk buğdanın 10 növü vardır. MTə təsnifatına görə buğda standartda əsasən 6 tükə və yarım tüklərə ayrılır. Azərbaycanda ağ buğda, cəfəri, sevinç, qılçıqsız və digər yerli sortlar becərilir. Unun keyfiyyət ekspertizası qiymətləndirilərkən aşağıdakı normativ texniki sənədlər nəzərə alınır. Bunlar çörəkçilik buğda unu üçün olan texniki şərtlər, un, yarma və kəpək, metal maqnit qatırışığının təyini üsulu üzrə normativ texniki sənədlərdir, un, unun ağlığının təyini, un və kəpək, un və kəpək, rəngin, iyin, dadın və krustin təyini, un və kəpək, çörək ehtiyatlarının zərərvericilərlə yoğurulmasının təyini üsulu, un və kəpək iriliyin təyini üsulu, un və kəpək külün təyini üsulları, un, avtolitik fəallığın təyini üsulu, un və kəpək qəbul qaydaları və nümunə götürmə üsulları, çörəkçilik buğda unu, nümunə üçün laboratoriyada çörək bişirilməsi üsulu, buğda unu öz maddəsini, yəni yapışqanlı maddənin kəmiyyət və keyfiyyəti təyin üsulu, buğda unu üçün xəmirin fiziki səciyyəsi, aerografin köməyi ilə xəmirin reoloji xassələrinin təyini, buğda unu öz maddəsinin yaş miqdarının təyini, buğda unu öz maddəsinin quru miqdarının təyininə dair normativ texniki sənədlər mövcuddur. Un, dənli bitkilərin üyüdülməsindən alınan tozvari məhsuldur. Çörək, bulka, suxari, barangi və makaron məmulatları istehsal üçün əsas xammal hesab olunur. Taxıldan istehsal olunan məhsulların əsasını təşkil edir. Un istehsalının əsas mərhələləri aşağıdakı kimidir. Üyüdmə partiyalarının hazırlanması, dənin üyüdülməyə hazırlanması və keyfiyyətinin təyin edilməsinin əsas amilləri, İstehsal olunan taxılın keyfiyyəti, onun xassələrinin istehsal olunan onun təyinatına uyğunluğu, istehsal üsulları,
və s. göstəricilər. Öyütmə partiyalarını hazırladıqda müxtəlif tip və keyfiyyətli dənlər müəyyən nisbətdə qarışdırılır. Öyütmə partiyaları onun təyinatına görə təyin olunur. Dənin öyütmək üçün hazırlanması ən vacib proseslərdəndir. Dən ilk növbədə qarışıqlardan təmizlənir və nəmliyinə görə kondensləşdirilir. Dənin nəmliyi 15%-dən az olduqda, onu isladıb tərkibindəki nəmliyi 15-16%-ə çatdırırlar. Bu zaman çiçək qışası, meyvə və toxum qılağı yumşaldığından elastikləşir və sortu üyütmədən onları ayırmaq asanlaşır. Taxıl bir dəfəyə və təkrar üyüdülmə üsulu ilə üyüdülür. Bir dəfəlik üyütmə sadə üyütmə adlanır və alınan məhsul nisbətən aşağı keyfiyyətli olur. Təkrar üyütmə isə iki müxtəliflikdə olur. Aşağı dərəcəli üyütmə, yüksək dərəcəli üyütmə. Yüksək dərəcəli üyütmə sortlu un üyütmə adlanır. Sortlu üyütmə mürəkkəb üyütmə hesab olunur. Təkrar sadə üyütmədə 95-96%-li kəpəkli buğda unu, 85-87%-li isə və 63%-li ələnmiş çovdar unu alınır. Sortlu üyütmə 1, 2 və 3 sortlu olur. Bir sortlu üyütmədə 72% birinci sort və yaxud 85% ikinci sort un əldə edilir. Dənəvər un yüksək keyfiyyətli bərk buğdanın 2 və 3 sortlu üyütməsindən 10% miqdarında əldə edilir. Bu unun tərkibində 0,6% kül, 0,15% selyuloza, xam yapışqanlı maddələrin miqdarı 30%-dən az olmamalıdır. Yaxşılaşdırılmış çörək bulka məmulatı və makaron istehsalında istifadə olunur. Əli soft un endospermin daxili hissəsinin narın üyüdülmüş kəpəksiz hissəsidir. 3 sortlu üyütmədə 10-15%, 2 sortlu üyütmədə isə 40% əli soft un alınır. Tərkibində 0,55% kül, 0,1-0,15% selloza, 10-14% arasında zülal, 28%-ə qədər xam yapışqanlı maddə olur. Birinci sort buğda unu daha çox istehsal olunur. İstehsal çıxarıb bu bir sortlu üyütmədə 72%, 2 və 3 sortlu üyütmələrdə isə 45-40, 35% və 30% olur. Tərkibində narın üyüdülmüş kəpək olur. Tərkibində 0,75% kül, 0,27-0,13% arasında selloza, 13-15% arasında zülal və 30%-ə qədər xam yapışqan maddə olur. İkinci sort buğda unu 1, 2 və 3 sortlu üyütmələrdən alınır. Kəpəkli buğda ununun tərkibində unun bütün sortlarına nisbətən kəpək daha çoxdur. Bu unun çıxarı 96%-dir. Tərkibində 2%-ə qədər kül, 2,5% selloza, 20% yapışqanlı maddə, 6-8% pentozalar vardır. Əsasən endospermdən və 14-16% kəpək hissədən üyütməklə alınır. 70% kəpəkli buğda ununu 30% çovdar unu qarışdırmaqla yüksək keyfiyyətli buğda çovdar çörəyi, buna seyri çörək deyilir, istehsal olunur. Yuxarıda göstərilən çörəkçilik üçün istifadə edilən unları bioloji dəyərini artırmaq məqsədi ilə onlara B1, B2 və PP vitaminləri ilə zənginləşdirirlər. Makaron istehsalı üçün unu bərk və şüşəvariliyi yüksək olan yumşaq boğdanın endospermindən istehsal edirlər. Makaron istehsalı üçün unun tərkibində zülalın çox olmasına baxmayaraq, bu un su çəkmə qabiliyyəti az olur. Rəngi ağ və ya krem rəngində ola bilər. Xam yapışqanlığı 32-35%, hətta 40%-ə qədər olur. Yumşaq boğdadan istehsal olunan makaron ununun rəngi ağ və ya saman rəngdədir. Tərkibində 14-16% zülal, 30-32% xam yapışqanlı maddə olur. Külü 0,55, 1,1% arasında olur. Makaron istehsalı üçün əla sort dənəvər və birinci sort yarım dənəvər un istehsal edilir. Aşbazlıqda
İstifadə etmək üçün un hazırladıqda əlavə və ya birinci sort buğda ununa şəkər, duz, quru süd, yumurta tozu, kimyəvi yumşaldıcılar əlavə edilir. Təyinatından asılı olaraq aşpazlıqda istifadə edilən iki un mövcuddur. Bilin ununun tərkibində duz, soya unu və kimyəvi yumşaldıcılar əlavə edilir. Puding və biskvit ununa isə şəkər, duz, quru süd, yumurta tozu, kimyəvi yumşaldıcılar və ətirli maddələr əlavə olunur. Çoxlar unu Azərbaycanda istehsal olunur. Unun başqa növlərinə qarğıdalı, arpa, qarabaşıq, soya, dələmi, düyü, noxud unları aid edilir. Qarğıdalı unu yeyinti sənayesinin müxtəlif sahələrində işlədilir. Qarabaşıq unu qarabaşıq dəninin nüvəsindən istehsal olunur. Əsasən pəhriz və uşaq qidası üçün istifadə olunur. Narın üyüdülmüş vələmir unundan qənnadı sənayesində, xüsusən vələmir keçəngələrinin istehsalında, narın üyüdülmüş düyü unundan isə pəhriz və uşaq qidalarının hazırlanmasında, şərq şirniyyatı istehsalında istifadə edilir. Soya unundan çörəkçilikdə, qənnadı məmulatlarının zənginləşdirilməsində, noxud unundan konservlərin və kulinariya məmulatlarının hazırlanmasında istifadə edilir. Unun keyfiyyətinə verilən əsas tələblər aşağıdakilərdir. Unun keyfiyyəti qiymətləndirilərkən unun kimyəvi tərkibi və qidalıq dəyəri, unun orqanoleptik göstəriciləri, fiziki kimyəvi göstəriciləri və zərərsizlik göstəriciləri qiymətləndirilir. Unu orqanoleptiki üsulla dadı, xırçıldamanın olması, iyi, rəngi, fiziki kimyəvi göstəricilərdən isə nəmliyi, külün miqdarı, iriliyi, qarışıqların olması, zərərvericilərlə zədələnməsi, turşuluğu, yapışqanlığı, qaz əmələ gətirmə və qaz saxlama qabiliyyətləri təyin edilir. Unun rəngi onun sortundan, dəninin rəngindən, üyüdülmə dərəcəsindən və unda kəpəkli hissənin miqdarından asılıdır. Yüksək sortlu unların rəngi ağ, aşağı sortlu unların rəngi isə nisbətən tünd olur. Unun iyi onun təzəliyini və tam keyfiyyətli olmasını göstərir. Unun iyi zərif, özünə məxsus olur, ifunət və digər kənar iylər verməməlidir. Unun dadı xoşa gələn, biraz da şirin təhər olur. Unda acı, turş və kənar dadlar olmamalıdır. Diş altında xırçıldığı hiss olunmamalıdır. Unun nəmliyi 13-15% arasında olmalıdır. Nəmliyin 15%-dən çox olması sərbəst suyun əmələ gəlməsinə səbəb olur ki, bu da fermentləri fəallaşdırır və mikroflora inkişaf edir. Unun külü və onun miqdarı onun sort göstəricisidir. Əla sort buğda ununda 0,55%-dən, birinci sortda 0,75%, ikinci sortda 1,25%-dən çox kül maddələrinin olmasına yol verir. 1 kg unda 3 mg-a qədər mineral qarışığı ola bilər. Unun turşuluğu əla sort unda 2-3, birinci sortda 3-3.5, ikinci sortda 4-4.5 və kəpəkli unda isə 4.5-5 dərəcə olmalıdır. Unun iriliyi onun üyüdülməsi dərəcəsindən asılıdır. Bunu xüsusi ələklərdə 10 dəqiqə müddətində ələməklə təmin edirlər. Çörəkçilik unu makaronuna nisbətən narın üyüdülür. Unun xam yapışqanlığı miqdar və keyfiyyətcə yoxlanılır. Dənəvər un üçün yapışqanlıq 30, əla sort üçün 28, birinci sort üçün 30, ikinci sort üçün 25, qəpəkli un üçün isə 20% olmalıdır. Unun xam yapışqanlığı miqdar və keyfiyyətcə yoxlanır. Dənəvər un üçün yapışqanlıq 30, əla sort üçün 28, birinci sort üçün 30, ikinci sort üçün 25, qəpəkli sort üçün isə 20% olmalıdır. Makaron ununda yapışqanlı maddənin miqdarı istifadə olunan buğdadan asılı olaraq 28-32% arasında dəyişir. Yapışqanlı maddənin keyfiyyətini yoxladıqda onun elastikliyi və uzanması təyin edilir. Standarta əsasən onun yapışqanlığı 3 qrupa ayrılır. Yaxşı, elastikli, uzadılması 10 cm-dən çox.
təmin edici bir qədər az elastikli, təmin edilməyən az elastikli yayılmış və ovulmuş olur. Onun əsas biokimyəvi xassələrindən şəkər əmələ gətirmə, autolitik fəallıq, qaz əmələ gətirmə və qaz saxlama kimi göstəricilər təyin edilir. Çox vaxt nümunə üçün çörək bişirilməsi tətbiq edilir. Unun iriliyini təyin etmək üçün unun sortuna müvafiq olaraq ipək torlu ələk götürülür və hər birinin içərisində 5 rezin dairəcik yerləşdirir. Fırda gözcüklər aşağıda olmaqla ələklər üst-üstə ardıcılıqla yığılır. Orta nümunədən sortlu un üçün 50 qram, kəpəkli un üçün isə 100 qram nümunə götürüb yuxarı ələyə tökülür və ağzını bağlayırlar. Ələklər motorlu ələyicinin platformasına bərk edilir və dəqiqədə 180-200 dövr etməklə 8 dəqiqə müddətində ələnir. Sonra ələyin divarlarını yüngülcə döyür və ələməni yenidən 2 dəqiqə davam etdirirlər. Ələmi qurtardıqdan sonra ələklər rezin dairəciklərdən azad edilir və yuxarı ələyin üzərində qalan unun, aşağı ələkdən keçən unun kütləsi ayrı-ayrılıqda, tinti tərəzidə 0,1 qram dəqiqliklə çəkilir və 1% dəqiqliklə miqdarı faizlə təyin edilir. Əgər mexaniki ələyici yoxdursa, belə halda un əllə Şuravlyov ələyicisində dəqiqədə 65 dövr etməklə 10 dəqiqə ərzində ələnir. Əgər unun nəmliyi 16%-dən çoxdursa, onda onu otaq temperaturunda ağ kağız üzərində nəmliyi 15-14-15% olana qədər qorudurlar. Standartda əsasən ələkdə qalan unun miqdarı əla sortda 2%-dən, birinci sort buğda ununda 6%-dən, ikinci sort buğda ununda və kəpəkli unda isə 4%-dən çox olmamalıdır. Unun turşuluğunu təyin etməkdə məqsəd onun təzəliyini və saxlanma üçün yararlı olub-olmamasını müəyyən etməkdən ibarətdir. Tam dəyərli dəndən alınan təzə unun turşuluğu onda olan fosfor turşusunun, turş dozlarının, üzvü turşuların və un zülalının müəyyən miqdar əsasla birləşməsi qabiliyyətindən asılıdır. Saxlama zamanı filtrin, yağın və başqa maddələrin parçalanması hesabına unun turşuluğu artır. Un xarab olduqda üzvü turşuların çox toplanması ilə əlaqədən turşuluq daha çox artır. Adətən buğda unun turşuluğu 2-3 dərəcədən çox olmur. 100 qram məhsulda olan turşuların nitrallaşmasına sərf olan normal qarabı məhlunu milli qramlarla miqdarı turşuluğun dərəcə ilə göstəricisidir. Unun külü onun sort göstəricisidir və standartlarda normallaşdırılır. Unun sortu unda dənin anatomik hissəciklərinin endosperm və kəpəyin nisbətindən asılıdır. Kəpək dənin meyvə qılafından və aleron təbəqəsindən ibarətdir. Dənin müxtəlif anatomik hissələri bir-birindən kül təbəqəsində və qılafda kül elementləri maksimum miqdarda, endospermdə və nüvədə isə minimum miqdardadır. Ona görə də üyüdülmə zamanı kəpək hissəcikləri düşən onun külü yüksək və soltu aşağı olur. Onda toksiki elementlərin, pestisidlərin və radionuklidlərin yol verilən miqdarı tibbi bioloji tələblərə görə müəyyənləşdirilir. Unun külünü təyin etmək üçün orta nümunədən 20-30 qram ayırıb onu xüsusi ölçülü şüşə lövhəciyə yerləşdirir. İki yastı kürək ilə qarışdırılır və başqa şüşə ilə üzərini örtüb elə hamarlayırlar ki, layının qalınlığı 3-4 mm-dən çox olmasın. Sonra üst şüşəni kənar edib kürəcik ilə onun müxtəlif yerlərindən ondan az olmayaraq un götürüb əvvəlcədən közəldilməklə sabit kütləyə çatdırılmış və analitik tərəzidə çəkilərək analitik tərəzidə çəkilir. Figeli məhsula birlikdə tünd qırmızı rəngə qədər qızardılmış mufil keçinin qapısı ağzında yerləşdirib, kömürləşmə qurtardıqdan sonra figel maşa ilə tutulub mufilin daxilində yerləşdirilir. Qara sitəciklər itənə, külün rəngi ağ və ya azacıq toz olana qədər közərdirlər.
Figürləri soyutmaq üçün eksikatorla yerləşdirir, çəkir və onların kütləsini qeyd edirlər. Sonra figürləri yenidən 20 dəqiqə müddətində mofil peçində közərdir, soyudur və çəkirlər. Əgər figür və külün miqdarı azalıbsa, közərmənin iki çək arasında fərq olmayana qədər davam etdirirlər. Külün miqdarı onda əla sortda 0,55, birinci sortda 0,75, ikinci sortda 1,25-dən kəpəkli onda isə 2%-dən çox olmamalıdır. Onun ən köhnə və geniş yaymış saxlama üsulu kisələrdə saxlama üsuludur. Un doldurulmuş kisələr 6-8, soyuq havada isə 12-14 kisə hündürlüyündə ştabir qaydasında yığılır. Müasir dövrdə tarasız saxlama üsulu tətbiq olunur. Onun keyfiyyətli saxlanılması üçün əsas şərt nəmliyə və temperaturun sabitliyinə nəzarət etməkdən ibarətdir. Un saxlamaq üçün anbarın optimal temperaturu 0-5 dərəcə Selsi, nisbi rütubətli isə 65-70 dərəcə 70% arasında olmalıdır. Uzun müddət saxlanılacaq unun nəmliyi 14-14.5%-dən çox olmamalıdır. Saxlama zamanı onda baş verən əsas fiziki kimyəvi və biokimyəvi proseslər onun yetişməsi və köhnəlməsidir. Qeyri normal şəraitdə saxladıqda isə onda acına, qızışma, kiflənmə və s. kimi xoşa gəlməz proseslər gedir. Onun yetişməsi ondan istehsal edilən çörəyin keyfiyyəti üçün əhəmiyyətlidir. Çünki təzə üyüdülmüş ondan hazırlanan çörək az məsaməli və aşağı keyfiyyətli olur. Belə hesab olunur ki, un mütləq bir neçə müddət qalıb yetişməlidir. Təzə üyüdülmüş un birinci 4 həftə ərzində çörəkçilik xassələrini yaxşılaşdırır. Bu, əsasən yapışqanlığı az olan unlara aiddir. Saxlama zamanı un ağarır, yapışqanlı maddənin keyfiyyəti yaxşılaşır, nişastanın bir hissəsi şəkərsizləşir və məhz buna görə də onun çörəkçilik xassələri qaz əmələ gətirmir və qaz saxlama xassələri yaxşılaşır. Uzun müddət onu saxladıqda kaloid birləşmələr köhlənilir və onların şişmə qabiliyyəti azalır. Yarmalarda zülalların şişməsi prosesi zəifləyir, gec bişir və bişmə zamanı artım az olur. Onu uzun müddət saxlandıqda, xüsusən nəmlik az, istilik isə çox olan yerdə saxlandıqda, onda köhnəlmə prosesi baş verir. Bu proses nəticəsində zülalın şişmə qabiliyyəti aşağı düşür. Onun acıması, yağın oksidləşməsi və parçalanması nəticəsində əmələ gəlir. Bu da lipaza və fermentlərinin və havanın oksigeninin, işığın və temperaturun təsiri nəticəsində əmələ gəlir. Bugünkü mühazirəmiz bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.